Kanalımıza müraciət edən Asif İsrafilov MAH MMC'nin hüquqşünası işləyir. O qeyd edir ki, MAH MMC'nin qonşuluğunda Cəbrəl Azadəliyevin 2,4 sot torpaq sahəsi var və həmin şəxsin hüquqi varisləri tərəfindən binaya müdaxilə olunur. Vətəndaş qeyd edir ki, Binəqədi rayon Mühafizə İdarəsinin əməkdaşları tərəfindən onlara kömək göstərilir. Hüquqşünas qeyd edir ki, bununla bağlı əllərində kifayət qədər sübutlar və videolar var. Ətraflı video müraciətdir. Mən İsrafilov Vasif Məmmədoğlu, MAH MMC-nin həm hüquqşünasıyam, həm də bu MAH MMC tərəfindən Binəqədi rayonu 22-ci dağlı küçəsində inşa edilmiş binanın hüquqşünasıyam. Nəzərdə çatdırmaq istəyirəm ki, MAH MMC binanı tikib artıq təhvili verib, sakinlər tərəfindən artıq təmir işləri başlanıb və sakinlər artıq yaşamağa başlayıblar. Bina görsəndiyi kimi bir bloktan ibarətdir və yeganə bir giriş evi var. MAH MMC-nin qonşuluğunda Azadəliyev Cəbrailə aid 2,4 sot 240 kvadrat torpaq sahəsi var. Həmin torpaq sahəsi hal-hazırda Azadəliyev Cəbrailə rəhmətə getdiyinə görə onun övladlarına, yəni hər hal miras qalacaq, həmin övladları tərəfindən MAH MMC inşa etdiyi binanın yanında olan yol, həm də daxilində olan yolun onların ərazisində düşdüyü iddia olunur. Lakin əslində belə deyil. Göründüyü kimi həmin ərazi 2,4 sotdan artıq ərazi artıq mövcuddur. Yəni 4 sota yaxın ərazi mövcuddur. Qəsdən həmin torpağın onun tərəfimizdən alınması üçün bizim sahibkarlıq fəaliyyətimizə müdaxilə olunur. Belə ki, bu müdaxiləyə Binəqədi rayon polis, mühafizə polis idarəsinin əməkdaşları tərəfindən aktiv yardım edilir. Belə ki, binanın girişinin qarşısında polisin belə deyək, mühafizə polisinin butkası qoyulub, bizim birbaşa binanın belə deyək, ərazisinə qoyulub. Eyni zamanda digər giriş isə artıq Cəbrail Azadəliyev Cəbrailin oğlu vəkil olan İlxan Azadəliyev tərəfindən tikilir. Bir də nəzərinizə çatdırmaq istəyirəm ki, Cəbrail Azadəliyevin iki oğlu, bir oğlu Sumqayıt Polis İdarəsinin rəisi Fəqan Azadəliyev, digər oğlu İlxan Azadəliyev vəkillik fəaliyyətində məşğul olur. Tərəfimizdən həmin belə deyək, tikilinə aparılmasına etiraz bildirilsə də ərazidə qoyulmuş mühafizə polisinin işçiləri birbaşa tikiliyə müdaxilə edirlər və tikintinin aparılmasına hər hansı bir müdaxilənin qarşısını zor gücü ilə alınmağa alırlar, cəhd edirlər. Bu barədə həmin hallar tərəfimizdən çəkilib, video qeydlər aparılıb. Qeyd edilən Azadəliyev qardaşlarının bu hərəkətləri nəticəsində artıq mən öz mənzilimi təmir etdirmək istəyirəm, tikinti materialları yatırmak istəyirəm və binaya olan yeganə girişimiz bağlandığına görə tüm bu hərəkətləri eləyə bilmirik. Hal-hazırda göstərəcəm, yəni həmin hərəkətlər nədən ibarətdir. Yəni, müraciətim Daxili İşlər Nazirliyinə ünvanlayıram. Yəni, rəsmi yazılı qaydada ünvanlanıb, eyni zamanda bir neçə dəfə də 102 xidmətinə sakinlər tərəfindən müraciətlər olunub. Daxili İşlər Nazirliyinin onlar müraciətinin əsası ondan ibarət ki, hansı əsasla mühafizə polisi işçiləri gətirib bizim sahibkarlıq fəaliyyətimizin qarşısına alınması üçün butkalı yerləşdiriblər bizim girişin qarşısına. Hansı əsasla onlar polis işçisi, mühafizə polisinin işçisi prorablıq edir, yəni burada birbaşa tikintiyə rəhbərliyə edir. Eyni zamanda xahiş edirəm, bizim çox sayılı müraciətlərin olmasına baxmayaraq, yəni bu hala Daxili İşlər Nazirliyi tərəfindən heç bir belə deyək, mövqe göstərilməyib. Qeyd edilən, hal-hazırda bizim məsələlərlə bağlı Binəqədi rayon məhkəməsində iş gedir. Binəqədi rayon məhkəməsində hələ yekun qərarı yoxdur. Ekspertiza keçirilib, hələ torpağın hansı hissəsinin kimə məxsus olması barədə hələ rəy alınmayıb. Bununla bağlı məsələ bir tərəfə qədər, yəni məhkəmə icraçıları verilmemiş qərarı icrasını edənə qədər bizim binaya girişimiz, çıxışımız təmin olunmasını xahiş edirik. Eyni zamanda polis tərəfindən qanunsuz
yerleştirilmiş bu butka eyni zamanda beton lövhələrin götürülməsini xahiş edirik. Hal-hazırda da bu belə deyək qanunsuzluqları göstərəcəm. Qeyd edilən aşağı geçtiğinde binanın dünyanın girişi, piyada girişi bu hissedir. Avtomobil girişi de hayatına ikinci materyalarımızı bu hisseden aparırdık. Bu hisseden göründüğü kimi avtomobil girişi hasarlanır. Diğer girişi de suyunu olarak polis putkasıyla binanın arasında görüldüğü kimi sahibkarlık faaliyetimize birbaşa müdahil edilir.